Qonaqlarımız bugün Balaxanı filialında Qəniyel Mirfaiq həm səngər yoldaşımdır. Obyektə cavabdeh şəxsdir. Görülən işlərlə tanış olmağa gəlmişəm. Sabah bizim açılışımız. Qəniyel, tanış elə bizim işlərlə nə işlər görmüşük, nə işimiz qaldı. Sonra reklamını yiyəcək. Sən çıxacaqsın. Gəl. Həyat qaydasındadır. Maşallah. Zal möhtəşəm. Bir də işıqları yandır gəlir. Gəl, sən gəl. Bu da bizim qulağımızdır qardaşlar. VIP masalarımız, qala 1, qala 2. Səhnə tam hazır yerində. Səhnə tam hazır. Hər gün canlı musiqimiz səhnədə. Sonra işlərimiz Əsas mətbəxdir. Əsas mətbəxdir. Qonaqlarımız da maraqlıdır. İki kökünün də hazırdır, sistem hazırdır. Mətbəxlə tanış olduq, dəyərli olan yani. Ay maşallah. Salam aleyküm, yorulmuyor. Şəmsiyyət hanım, bunlar nədir hazırlıyoruz? Bunlar pendir asartları. Pendir asartlarımızdır, yüksək səviyyədə. Qonaqlarımızsın, sabaha inşallah gəlib nuş eləyə bilərsiniz. Şef, salam şef, hər vaxtın xeyir. Ətlərlə tanış ola bilərik. Buyurun. Ay maşallah. Hava dənikası. Toyuq lüləmiz Toyuq çəkmiş. lüləsi çəkilir. Kət şolpaları, tabakalıq, maşallah. sacdır. Bunlar da ki bizim gözəl antrikot yabıçlarımız. Xoşuna gəlməyən ət oldu götürmə ya usta. Sənətkar götürmə. Ay Antrikotlarımız, maşallah. Ay maşallah. yabıçqalarımız. Qəşəng. Mirfaiq, bizim başqa nə işimiz qaldı? Başqa keçmə, bir dənə sabasqat verib işləmək. Allah qoysa. Kabinetlərimiz də var da. Yuxarıda 36 nəfərlik Yuxarıda kabinetimiz 36 var. nəfərlik. Kabinetli yalnız kişilər üçün düzdür, kişi qadın da otura bilər. Amma burası sırf ailə məkanıdır. Sırf ailəvi zalımızda hər gün canlı musiqimiz 26, yəni sabahdan xidmətinizi, yolunuzu gözləyirəm.